Bu il Azərbaycanda seçici siyahıları martın 3-ünədək tam tərtib olunacaq. Mərkəzi Seçki Komissiyası sədrinin müavini Natiq Məmmədov deyir ki, bu il prezident seçkisi aprelin 11-nə təyin edildiyindən proses sürətləndirilib. Hər il Azərbaycanda təqribən 5 ay ərzində daimi seçici siyahıları tərtib edilir, onlar təsdiq edilir, sonra isə ictimaiyyətə təqdim edilir. Yəni, mayın təqribən axırına qədər biz artıq ölkə üzrə rəsmi statuslu seçki siyahlarını artıq təqdim etmiş oluruq. Bu ildə o proses gedir, amma bildiyiniz kimi hazırda prezident seçkiləri aprelin 11-nə təyin edildiyindən burada müəyyən məsələyə, belə deyək ki, yanaşmada spesifik bir özəllik yaranmışdır. Yəni, biz artıq indi seçki siyahlarını bu il mayın 30-una qədər deyil, təqribən səs vermə gününə 35 gün qalmışa qədər yekunlaşdırmaq niyyətindəyik. Seçki məcəlləsi imkan verir ki, belə halda komissiya öz səlahiyyətləri daxilində bu prosesi sürətləndirsin. Siyahı tərtib olunduqdan sonra seçicilər özləri haqqında məlumatı müxtəlif vasitələrlə yoxlaya bilərlər. Seçki məcəlləsinə əsasən onların səs vermə gününə 25 gün qalana dək hər hansı düzəlişi reallaşdırmaq hüququ var. Yəni, burada məntəqələr siyahları asırlar öz deməli ərazilərində, dairələr öz ərazilərində həmin siyahları asırlar və imkan yaradırlar ki, seçicilər o siyahlarla tanış olsunlar. Eyni zamanda internet səhifəsində bizim seçicilər üçün yaratdığımız şərait heç məntəqələrə, dairələrə yaxınlaşmadan da həmin məsələni həll etməyə yardımcı ola bilir. Əgər seçici bu və ya digər səbəbdən siyahıya düşməyibsə, Azərbaycan seçki sistemi həmin şəxslərin səs vermə hüququnu təmin etmək məsələsini həll edir. Yəni, onlar səs vermə günü məntəqəyə gələ bilərlər. Əgər həmin məntəqənin ərazisində 6 aydan artıq yaşama faktı təsdiq olunursa, əlavə seçki siyahılarında deməli onların adları qeyd edilir və səs vermə imkanları yaradılır. Bu imkan paytaxtda köçürülmə həyata keçirilən ərazilərdə yaşayan vətəndaşlara da aiddir. Həyat şəraitinin yaxşılaşdırılması məqsədi ilə aldığı kompensasiya əvəzinə başqa yerdə məskunlaşan, qeydiyyata düşən vətəndaşlar üçün heç bir problem yoxdur. Onlar başqa dairənin ərazisində qeydiyyatda olduğundan səs vermələri yeni yaşayış yeri üzrə təmin ediləcək. İkinci kateqoriya şəxslər var ki, onlar kompensasiya alıblar, başqa yerdə məskunlaşıblar, amma qeydiyyatdan çıxmayıblar. Həmin ərazilərdə qeydiyyatdadır. Ona görə bu şəxslərin adları seçki siyahılarına daxil ediləcək və həmin şəxslər istər qeydiyyatdan çıxma vəsiqəsinin götürülməsi üçün, istərsə də səs vermək üçün öz əvvəlki qeydiyyatda olduğu yerdə yerləşən məntəqəyə gəlib, eyni zamanda dairəyə yaxınlaşıb bu hüquqi həyata keçirə bilərlər. Həmin şəxslər arasında üçüncü qrup seçicilər var. Onlar kompensasiya alıblar, gedib başqa yerdə məskunlaşıblar. Amma mülkiyyətlə bağlı məsələni həll etməyiblər. Deyək ki, vaxtı həll ediblər, amma qeydiyyata düşməyiblər. Həmin şəxslər müvəqqəti qeydə alınmış şəxslər kimi hansı ərazidə yaşayırlarsa, əgər 6 aydan çox yaşama faktı qeydə alınıbsa, həmin dairələrin ərazisində səs verəcəklər. Daimi seçici siyahıları ölkə üzrə tərtib edildikdən sonra rəsmi status alacaq. Dairə və məntəqə seçki komissiyaları öz növbəsində həmin siyahılardan artıq sənəd qismində istifadə edə biləcəklər. Günay Yelmarqızı, İlkin Mehdiyev, CBC.